Salam, hər vaxtınız xeyir olsun. Mən Dostaq Akademi Təlim və Təhsil Mərkəzinin Azərbaycan dili və metodika müəllimi Solmaz Məmmədova sizlərə dim toplu 1-ci hissə 2019-cu il nəşrindən şagirdlərin növləri ilə bağlı olan testlərdən izah edəcəyəm. Başlayaq testin izahına. 1-ci test. Yalnız qrammatik şəkilçili söz hansıdır? İşləyirlər. İş sözün kökü, iş ismindən işləmək feili yanıb. Lə, burada leksik şəkilçi. Yaşıllaşdırıldı. Yaşıl sözün kökü, laş leksik şəkilçi, dır leksik şəkilçi. Yaşıl, yaşıllaş, yaşıllaşdır, yaşıllaşdırıl ıl leksik şəkildirsi, burada da leksik var. Köməkləşir, kömək, köməkləş. Kömək sözün köküdür, leksik şəkildirsi. Həvəscilərin, həvəs sözün kökü, kar leksik şəkildirsi. B variantına baxaq. Göndərəcəyik. Göndərmək sözün kökü, acaq, əcək, qatı gələcək zaman şəkilçisi, qrammatik şəkilçi, iç şəxsənlığı qrammatik şəkilçi. Cavab B variantı. 2. Yalnız qrammatik şəkilçidən ibarət olan bəndi müəyyənləşdirin. Baxaq. Məsələn C-də q n l leksikdir. E-də Ə la leksikdir. B də daş leksikdir. D də lük leksikdir. Yəni çıxdaş elədim, ona görə hərəsindən bir nümunə dedim. M, mızlarsa qrammatik şəkilçiləri, 2A variantı Sonra üç şəkilsənin iki cür yazılmasından saatlərinin hansı əlaməti əsas götürülür? Məsələn, ç, ç, da, də. Hansı əlamət əsas götürüləcək? Qalın və incə olması. Şəkilsənin iki cür yazılmasından saatlərinin hansı əlaməti əsas götürülür? Qalın və incə olması. 3d. Sonra 4. Dörd. dörd cür yazılan şəkilsinin tərkibində hansı sətlər işlənir? ı, I, i, u, ü. E, məsələn, İ, U, Ü səslər iştirak eləyir, yəni qapalı saitlə 4 cür yazılan şəkilçinin tərkibində İ, U, Ü saitləri olur. Yəni qapalı saitlər olur. Məsələn, ç, çi, cu, çu, s, si, su, süy, l, li, lü. Deməli qapalı saitləri 4. E variantı 5. Sözlərdən birində 3 leksik şəkilçi işlənmişdir. Qayıqçıların qayıq sözün kökü ç bir dənə leksik var. Azaldılmış az, azal, azalt, azaldıl. Bax el, burda bu dəyə. Az sözün kökü al leksik şəkilçisi d orada əslində t-dir. Sadəcə saitlə başlanan şəkilçi atıldığı üçün t-d-nin əvəzlənib. d ayrı leksik, ı ayrı leksik. Az sözün kökü al leksik, d leksik, ı leksik. 3 dənə leksik şəkilçisi var. Az, azal, azalt, azaldıl. Dəyiyim kimi o əslində azaltdı tıdı yani sadəcə azald sözünə saitlə başlanan l şəkilçisi atrıldığı üçün t kər samiti cüngətləşib olub d. 5b alta sözdə də mini üç leksik şəkilçisi işləmişdir. Dəyişdirmişdən dəy, dəyiş, dəyişdir. Burada iki dənə də üçnə üçü uçurdulmuş. Uç, uçur, uçur, tü, uçurdu. Elə bdir. Baxın, yenə t tıdı tı əvəzlanması olub. tıdı olub burada. Uçmaq sözün kökü ur leksik d leksik, ul leksik üçünə leksik oldu. Uç, utur, utu, oturdu. t d olub. Uçurdu əslində. Sadəcə uçur sözünə ul saitlə başlanışa şəkilçiatrıldığı üçün t kər samiti cüngitləşib. 6 B variantı. 7. Ön şəkilçisi atıla bilən sözlə zərcəsinin müəyyən edin. Ə məkan, qeyd, an normal, anormal, laqeyd ə məkan məsələn lamekan lamekan anor anormal laqeyd lamekan anormal laqeyd 7a variantı 8 ön şəkilçi atıla bilən sözlərcəcəsin müəyyən edin şükür savad məzə baməzə baməzə ba məzə bi savad na şükür ilə adı 8a 9. Sözün ancaq formasını dəyişir. Söz birləşməsinə və cümlədə sözləri bir-birinə bağlamaya xidmət edir. Sözün ancaq formasını dəyişir, mənasını dəyişmirsə, yeni məna sözə yatmırsa, bu təbii ki, qrammatik şəkilçisidir. 9C variantı. Sonra 10. Qoy ucasın xanın səsi, Qarabağın şikəstəsi altında xəçə kimi şəkilçi haqqında hansı fikir doğrudur? Xanın səsi, Qarabağın şikəstəsi, xan, Qarabağ sözlərinə -ın yiyəlik hal şəkilçisi əlavə olunub. 10C variantı. 11. Sənin gülüşlərin bir rüzgar kimi əsərkən arzunun gülü açılır. Altına xəçə kimi şəkilcə haqqında hansı fikir doğrudur? Demək, sənin gülüşlərin, arzunun gülü in ü burada mənsubiyyət şəkilçisidir. Çünki bunlardan qabaq yəyilik halında olan söz gəlib. Sənin gülüşlərin, arzunun gülü, gülüşlərin, gülü sözlərinin əvvəl yəyilik halında olan söz gəlibsə, demək gülüşləndəki in, gülündəki ü mənsubiyyət şəkilçisidir. 11 E variantı. 12. biri qrammatik şəkilçisə sıxasına verilə bilməz. Şah şəkilçilər, hal şəkilçisi, cəm şəkilçisi, sifətdən zərf üzədən şəkilçilər, məsuliyyət şəkilçisi, təbiətçi sifətdən zəf üzədən şəkilçilər qrammatik şəkilçisi deyil, leksik şəkilçidir. 12. D variantı. 13. Altının xətcə kimi şəkilçidən birini yalnız leksik şəkilçi kimi düşünmək olar. Dondurma leksikdir, bir də dondurma qrammatik şəkilçi kimi düşünə bilərəm. İnkar şəkilçisi qrammatik. Yataq leksik şəkilçidir kimi düşünə bilərəm. Bir də qoy biz yataq ə şəxs sonluğu qrammatik şəkilçi kimi də düşünə bilərəm. Yanacaq leksik şəkilçi kimi də ə, yanacaq, azagı, şəkici, şəkici düşünə bilərəm. Birdə yanacaq azağı qəti gələcək zaman şəkilçisi qrammatik şəkilçi kimi də düşünə bilərəm. Durum ümü leksik şəkilçi kimi də düşünə bilərəm. Birdə qoy mən durum qrammatik şəkilçi kimi də düşünə bilərəm. Vuruğu, vuruğunu isə ancaq leksik şəkilçi kimi düşünmək olar. Vurmaqdan vuruğu. Yəni bunu qrammatik şəkilçi kimi düşünmək olmur. 13 B variantı. Sonra 14 Altına fəz çekimi şəkilçədən birinə ancaq leksik şəkilçik kimi düşülmək olar. Yozum, əkin axar bölmə titrəş baxaq. Yozum, leksik-qramatik, bölmə, bölmə, leksik-qramatik, əkin, əkin, leksik-qramatik, axar, axar lexik grammatik. Baxın, axar ar leksik şəkildə kimi, məsələn, axar su. Bir də deyirəm ki, su axar, qeyrəqəti cəzə zaman grammatik. Deyirəm ki, əkməkdən əçin yarandı leksik bir əməsindən əçin, toxumu əçin, şəxsənluğu grammatik. Bölmə, ə, bölmə, inkar şəkilçisi grammatik, yozum. Qoymən yozum şəxsənluğu kimi grammatik titrək titrəməkdən titrək çı ancaq leksik şəkilçik kimi düşünə bilərik, qrammatik şəkilçi kimi düşülməyəcək. 14 E variantı, 15 hansı sözlərin tərkibində dır leksik şəkilçik kimi işlənib? Baxın, dır dir durdur leksik şəkilçik kimi işlənə bilər, qrammatik şəkilçi kimi işlənə bilər. Əgər dır dir durdurdan sonra maqmək ata bilərsə leksik şəkildə ata bilmirsə qrammatik şəkildə. Baxın, işıqlandırmaq, alovlandırmaq. Dırdan sonra maqmək əlavə edə bildiyim üçün işıqlandırmaqda, alovlandırmaqda işıqlandırda dır, alovlandırda dır leksik şəkilçidir. 25A variantı. Amma baxın, yaşaddırmaq, uzaldırmaq, yazmışdırmaq, ağardırmaq deyə bilmirəm. Demək ki, 1 3 4 6 da dır qrammatik şəkilçidir. Amma 2-nə 5-də dırdan sonra maqələ və edə bildiyim üçün leksik şəkilçidir. 15A variantı.